Vacibat as-salah 8. Namazın vacibləri 8'dir. Cəmiət təkbirat ədə təkbirat el-ihram. Bütün təkbirlər bura daxildir, yalnız birinci ihram təkbirindən başqa, çünki ihram təkbiri dedik ki, namazın rükünüdür. Naam. Qaul Subhan Rabbiyal Azim fi'r-ruku'. Rukuda Subhan Rabbiyal Azim demək. Naam. Ve qaul Semi'allahu limen hamida lil-imam vel-munfarid. Rukudan qalxanda Semi'allahu limen hamida demək və bu da həm imama aiddir, həm də tək qılana aiddir. Yəni imamın arxasında qılana aid deyil. Ve qaul Rabbena ve lekel hamd lil-cemi' imam ve munfarid ve ma'mum. Rukudan qalxdıqdan sonra Rabbena ve lekel hamd demək, bu həm imama aiddir, həm tək qılana, həm də imamın arxasında qılana, hər kəsə aiddir. Ve qaul Subhana rabbiyal a'la fi's-sucud. Səcdədə Subhana rabbiyal a'la demək. Ve qaul Rabbi ighfir li beyne's-sucdatayn. İki səcdə arasında Rabbi ighfir li demək. Ve teşehhud el-evvel hada iza kan fi's-salah akthar min teşehhud, fe't-teşehhud el-akhir rukun ve'l-evvel vacib. Yani qira'at't-teşehhud el-evvel vacib min el-vacibat. 3 ve 4 rükətli namazlarda birinci teşehhüd, yani ilk teşehhüdün okunması. Yani eğer son teşehhüd dedik ki, namazın rükünüdür, son teşehhüd. Eğer iki rükətli sübh namazı gibi iki rükətli namaz olarsa, bir teşehhüd var, o da rükündür. Ama üç ve dört rükətli namazlarda iki teşehhüd var, birinci teşehhüd ise vacibdir. Naam, vel cülus leh, vallahu a'lam. Ve sonuncu vacibde bu teşehhüd için oturmak, düzünü Allah bilir.